Hər şey özümüzdən asılıdır. Problem nə insanlarda, nə də ətrafda olan digər şəxslərdən ibarətdir. Problem özümüzdədir, öz içimizdədir. Mən əgər bugünkü gündə öz problemlərimi özüm həll edə bilirəmsə, deməli kənardan heç bir şəxs mənə problem yarada bilməz. Mən bugünkü gündə özümü özüm olaraq qəbul edə bilirəm. Nə keçmişimə görə peşmanam, nə də keçmişimə görə utanıram. Sadəcə yaşadığım hər şey bir şəxsi təcrübədir. Hal-hazırda narkotik istifadə edənlər səsləmək istəyirəm. Həqiqətən çıxış yolu var. Yaşadığınız yaşayış, o yaşayış deyil. Narkotik asılılığından qurtulmaq üçün ilk öncə insan özünə inanmalıdır. Narkotik insanı yorur. Bezən insan isə tez təslim olur. Nə yalan deyim. Özüm 3 ildir ki, narkotik istifadə edirdim. Amma çox şükür, artıq heç bir şeydən istifadə etmirəm. Bununla bağlı müalicələr aldım. Artıq bağımlılıqdan qurtuldum. Hər kəsə həmişə deyirəm ki, narkotikdən istifadə etməyin. Bundan uzaq durun. Amma bunu da deməyi unutmuram. Narkotikdən qurtulmaq olur.